Mən Dadaş Sadət oğlu Əjdəroğlu 1988-ci il Bərdər rayonunun Xanərəb kəndindən anadan olmuşam. ...31 yaşımda Bərdər Peşə Təhsil Mərkəzində elektrik avadanlıqlarının quraşdırılması və istismarı ixtisası üzrə təhsil aldım. Bərdər Peşə Təhsil Mərkəzini bitirdikdən sonra mənə orada iş təklifi gəldi və mən Ağdam Sənaye Parkında Rail Transservis MMC-də elektrik kimi fəaliyyətə başladım öz ixtisasım üzrə. Bərdər rayon Xanərəb kəndi Ağdama ən yaxın kəndlərdən biridir. Böyüklərimiz bizə həmişə deyirdilər ki, Ağdam belə gözəl idi, Ağdam belə qəşəng idi, Ağdamda belə gözəl yaşıllıqlar var idi. O qədər təsəvvürümüzdə Ağdam gözəl qalmışdı ki. Amma mən bura işə gələndə ilk dəfə o Ağdamın girişində doğrudan onların danışdığından heç bir əsər əlamət qalmamışdı. Hər şey dağılmış, evlər dağılmış. Bir tərəfdən adam o hissi keçirirdi ki, Ağdam dağılıb, Ağdam məhv olub. Bir tərəfdə də tikilən gözəl binalar, gözəl qəsəbələr, onlara da baxıb bir tərəfdən də orada daha bir sevinç hissi keçirdirdin və böyük qayıdışa elə bir şahidlik eləyirdim. Bu sevinci də bizə yaşatmağına görə Cənab Ali Başkomandana, Azərbaycan ordusuna, şəhidlərimizə biz ömür boyu borcluyuq. Ağdamda işləmək, böyük qayıdışda sənin də az da olsa əməyin olur. Onun üçün çox qürur vericidir burada işləmək. Mən bugün Ağdamda, böyük qayıdışda nəsə bir az da olsa əməyimə görə peşəmə borcluyam.